It's a bread. Sabahınız hayır. Biz durduk. Davin yemeğini yedi. Şimdi ben hazırlayacağım burada çöreğimi koydum kızarmaya. Davin yeni şeyler keşfedip film izlemeye başlayıp dünenden başlayıp bu. Hoşuna gelir. Bilmem ben şimdi yemeğimi yiyeyim. Ayılım. Birazdan danışalım. Biraz yedim, biraz da koydum tost olsun çöreğe. İkincini de yiyeyim. Sonra durum. Bugün hava tutkundu. Bugün səhər duranda bir sizinlə yaşadım. Məktəbə gedəndə ki o durmaq istəmir. Bir var elə vaxt olur durmaq istəmirsən, o heç. Amma məktəbə gedəndə o hiss var idi. Məktəbə çıxırsan, deyirsən ay bazar günü gəlsin, yatım. O hissi ki bilmirəm niyə o hissi yaşadım. Qəribə idi. Belə Hər altı bazarı gözləyirdim ki yatayım. Amma indi elə bir lüksüm yoxdur. Mama bacı gildə olanda o ayrı, amma evdə olanda. Amma onu da deyim, məktəbə insan durub evdə qalmaq istəyir. O problem deyil. Həm də düzdür, 2 ildə artıq mütəmadi olaraq dururam deyə alışmışam. Durub evdə qala bilir. Amma bilirsən ki, durub harasa gedəcəksən, onu istəmirsən. Levin, please put it back. It's not your toy. It's not your toy. It's so dangerous for babies. Please put it back, Levin. Yes, I know, Levin. Please put it back. Well done. And shut the door. Good job. Good job. Well done, my smart girl. My smart girl. Well done. Thank you, Levin. You and me repeat this bittersweet heat is suffocating. I'm waiting and always hesitating. Kryptonite desires set my heart afire. Heart on fire. Set my heart afire. Nə oynayırsan, baxım. Levinin hal-hazırda oturduğu yerdə pampersini çıxartdım. Pampersiz də hal-hazırda. Levin, Levin, əgər çişin olsa nə deyəcəksən? Well done. Can please take it to trash? Please take it to trash. Yes. Please take it to trash. Help me. Not in a bowl. Take it to trash. Oi, be careful.
thank you, Levin. High five. High five. Up, up. Çek, çek, çek. Yeri gelmişken Levin'in pampersini çıkartmışken sizinle de bahs edeyim. Bir hanım yazmıştı ki, qeyd edirəm, Karşoka razı deyil, məcbur eləmək istəmirəm. Əgər istəmirsə, məcbur etməyin. Bir onu deyim ki, uşaqların bu təlimi qəbul etməsinin ən yaxşı yaş aralığı 2 yaş, 2 ay, 2 yaş, 3 ay, 4 ay arasıdır. Bu yaşlarda uşaqlar daha tez qavrayırlar. Let me help you. Və mən də Levinə Karşok aldığım üçün biraz yay aylarında həm də olsun deyə yayda yoxladım. Karşoku yalnız oturmaq üçün istifadə elədim. Orada oturub heç nə eləmirdi. Mən də üzərinə getmədim. Yenidən pampersle davam etdik. Amma artıq Levin tuvaleti göstərir, oturmaq istədiyini bildirir. Mən də bu onu dilə gətirirsə, yox, pampersim var, pampers elə demirəm. İstəyirsə, aparıram, otuzdururam. Çünki bu ilkin əlamətləridir ki, artıq başlamaq lazımdır. Levin hal-hazırda 2 yaşındadır, 2 yaş 1 aylıqdır. Ona görə yavaş-yavaş deyəsəm, biz başlayırıq. Çünki demişəm, kişin gələndə de, şalvarı eləmək olmaz, şalvarı yaş etmək olmaz. Düzdür, Levin? Çin gələndə nə deyəcəksən? Mama, Çin. Mama, ay, Çin. Yəni, yavaş-yavaş başlamışıq. Həqiqətən də uşağın öz zamanı gələndə uşaq özü bildirirmiş. Mən mamam da deyirdi ki, artıq başla, gecdir falan. Uşağın özünə bıraxdım və hal-hazırda Levin pampersdən çıxmaq istəyir. Levin hal-hazırda yerdə uzanıb. Say hi. Nə yadıma düşdü? Bir xanım da yazmışdı ki, bəs nə əcəb xalça sərmirsiniz? Çünki deyir, fikir verirəm, Levin yerdə oturur, ev əhli də deyir, ayaq yalan gəzir. Onu deyim ki, isti pul deyil. Da kuhnada yerdə metlaqdır. Levin mən heç vaxt xanıma özünə də yazdım. Heç vaxt, buradan deyim də, yerdə oturma, xalçada otur kimi məhdudiyyətlər qoymamışam. Ona görə ki, yəni alışsın, məsələn, Levin sözüm yarımcıq qaldı. Levin dedi, mama, kaka ilk dəfə getdi tualetə. Bunu burada açıqlamaq qəribə oldu, amma kiçicik bir şey oldu. Sevindim, özü də sevindi. Dedim, wow, falan sonra suyu bastı falan. Fərqli, yəni indi onu o cəzb etdiyi üçün yəqin ki, gələn dəfə də deyər. Məsələn, çiməndən sonra da Levin heç vaxt saçını yayda qurutmuram. Qışda isə nəm saxlayıram. Əsasən, altlarını, boyun arxasını quruluyuram. Belə nəm saxlayıram. Keçən vlogda da bəlkə görmüş olarsınız. Fərqi yoxdur. Yatanda da, günorta da, çiməndə bu belədir. Xalçalara gəldikdə isə xalça səririk. Amma elə də böyük xalçalar deyil. Sadəcə ortalıqda belə jurnalin altında olacaq şəkildədir. İndi sadəcə sərməməyimizin səbəbi Bacıgildə biz də köç ərəfəsindəyik. İnşallah köçək, yeni evdə sərəcək. Yuduzdurmuşuq, paketli halda qalıbdır. İndi birazdan göstərərəm. Levin! Levin! Yeah. Levin, what is that? What is that? House. House, okay. Bu bacının dekorları. Bacı biz də çox sevir dekor etməyi. Deməli, keçən vlogda bəhs etmişdim bu Levin şinyət yiyir, yemir. Bir xanım yazdı ki, gözü toxluqla deyil. Məsələn, mən dedim, Levinə hər zaman süfrədən götürmürəm ki, Levin gözü öyrəşsin, alırsın, tox olsun. Xanım yazdı ki, toxluqla əlaqəsi yoxdur, nə qədər versəm də, yenə də başqa yerdə istəyir. Toxluqla tək o deyil, limit də qoymaq lazımdır. Levin bilir ki, nə qədər yiyə bilər. Məsələn, o gün qonaq uşaq gəlmişdi bizə, çay verildi və çayın yanında şokolad da var idi. Uşaq götürdü şokoladı yeməyə, Levin də istədi. Amma mən bildirdim ki, artıq sən yemisən o gün. Və uşaq onun gözünün qabağında yedi. Mən ona uşağın ağzına baxır, biraz verim, kimisini etmədim. Artıq yemisən uşağa. Uşaq yedi, Levin də çəkildi, oyununu oynadı. Yəni, limitini artıq Levin bilir. Təbii ki, qonaq getdikdə heç olmaz, elə etmirəm. Öz limitini yeyir və dayanır. Bu formada olduqda qəbul edirlər, alışırlar. Mən belə edirəm.
crocodile. Good job. Yay. Yeah, teeth. Dişleri var. Big teeth, lightning. Lightning'e greçka düşürürüm. Özüm de biraz yerim. Ben ilk önce yağda kavurup sonra üzerine su alırım. Böyle daha tatlı olur. Geçen defa bir hanım Lavin'in elceğine rezin tiktiğimi bir keçmişi hatırlattı. Çoxdandır belə elceği görmürdüm. Rezin tikməmişim. Bu elceğin özünün içindən sap çıxıb. Bu elceğin özünün ipidir. Belə bu formada. Mən buradan biraz qısaltmışam ki, buradan çox uzun qalmasın, düyün vurmuşam. Belə yuxarı hissədə qalır və əlcəyini də rahatlıqla çıxardıb sala bilir. Mən retk-retki görərsiniz saqqız çeynəyən. Mən demək olar saqqız çeynəmirəm. Çeynəyirəmsə də onun dadına görə, yəni acılı falan heç çeynəmirəm. Şirinliyinə görə çeynəyirəm, burada da tatdım. Şirinliyi gözünə sonra atıram. Papası nə rəngləmə eləyir? Daha doğrusu papası eləyir, Lavin oynayır. Sən də rənglə də, Lavin. Greçka, 2 yarım greçka əlavə elədim. 3 stəkanda su əlavə elədim. Nə üçün? Hər stəkana 1 stəkan su və yarım stəkanda əlavə buxarlanması üçün, pişməsi üçün mən belə pişirirəm. Lavin burada greçkanı yemədi, səhər də yumurtasını yeməmişdi. Yəni, həmişə hər şey yemir. Greçkasını yemədim. Normalda yeyirdi, yemək istəmədi, məcbur eləmədim. Ağzın qatırsa təmizləməliyik, hə, Lavin? İndi ac atacaq, durandan sonra, amma qatıq içdi. Durandan sonra, tamam, gözlə. Durandan sonra bir şeylər verərəm. Ya yenə qreçka təklif eləyərəm, ya da ki, fərqli bir şey. Lavinim yatdı. What is that? A cocoa. I. It's not egg. It's chocolate. Rock chocolate. Yeah, I. Mama. Is it good? Dişinə vurur ki, daşdı. Thank you.
Görüşebilir miyiz acil? Nalan'ın bir şey oldu. Ben ulaşamadım çünkü. Gördünüz yəqin ki, camdakı kıza baxırıq. Çox da baxmıram. Əvvəl birinci sezon yaxşı baxırdım. Birinci sezon baxırdım. Sonra bunda artık az-az baxmağa başladım. Çünkü ayrı ilə olan münasibət məni narahat eləməyə başladı. Narahat eləməyə başladı. Yəni düşünürdüm ki, başa düşürəm sevgisizlikdən Nalan Hariyə yönəlir. Amma yəni düşünürəm ki, boşanıb bunu eləyə bilər. Evli ola eləməsi düzgün gəlmədi. Amma sevgisizlikdən elədi onun. İndi də Hariyə əl çəkmir qızdan. Hayri el çekmir kızdan. Kız deyir get falan. Düzdür, kız hala könlündə var. Ama Hayri'nin indi getməməyi, yapışmağı, Nalan'ın kaynatasına baba deyib arxasından belə eləməyi heç de düzgün deyil. Bacım buradan böyle baxın. Sən ne deyirsən? Bilirəm mi? Baxanlar bilir. Söhbət edirik. Nənənin açkısını ver. Ver nənənin açkısını. Give it to nənə. Please give it to nənə. It's not yours, live it. Are you ready? I heard it's like a dream for everywhere. Ama siker bongo cha cha cha. It really is that fantastic. İstedi gözle. Mama. Bilsin. Niye Lavin? Bəsdir Lavin'i gördüm. Biraz da mən özümü çekim. Kekin dadına baxaq. Allah'ım, Allah'ım. Bu bacının tez bazar kekidir. Yani hiç bundan mikser falan da istifadə eləmir. Adi, karıştırır, tökür ora. Bu o keksən, ama bunu inanırsız əziyyət çəkdiklərindən daha da çok seviyorum. Şirinisi tam üstüne yemin ki benim. Bir de ben isti seviyorum, üstü kıtır olur. Nalin de orada yiyor. Mama da yiyor. Ben çekside fındık fıstık sevmirəm. Qoz. Ümumiyyətlə şirinliyyatda qoz sevmirəm. Ama yemək və salatlarda aşırı qoz sevmirəm. Sizde necədir? Məsələn salat, mimoza da sevirəm. Çüçü de sevirəm, ləvəngilər de sevirəm. Deməli, bu sabundan istifadə edirəm. Bu sabun peeling effekti görür. Bu hissəsi tabak lifidir, bu hissəsi de aloe veralıdır. Nəm bombasıdır demək olar ki. Makyajdan önce bununla peeling edip makyajı ilerinde çok güzel oturur yüzümüze. Bir de ki makyajı temizledikten sonra böyle disini temizleyirsiniz. Miseler suyunun üzerinden tezden bununla yiyorsunuz. Bu da hem de temizleme etkisi de var. Yudum, kuruladım, geldim. Allah'ım, öyle bir peeling efekti yoktu. Bir var maskayla uğraşasınız, bir de var hem nemlendirir, maskadan sonra da üz quruyur, gerilir, nemlendirici çekmezsiz. Maşın değiştirir, bilmem sesi necə gəlir. Ama indi yup yumuşak, peeling olmuş oldu. Bacı dınağımın gelini bitirdi. Biz divanda oturmuşuq hal-hazırda. Rahat olsun diye otağa girmemişik. Televizora falan baxırıq. Hər şey gətirmişik bura. İndi yeni il dizaynlar eləyəcəyik. Ay bu görüntüsünü də sevirəm. Tərtəmiz. Belə. Deməli işıq çox pisdir. Bilirəm. Üstüm başım nə gündə? Çünki saat neçədir? Saat 2-nin yarısıdır. Biz də namazı eləyək. Neçə günü deyirik eləyək. Qalır. İstəyirəm vlogu burada bağlayayım. İnşallah ki sabah editləyib bitirə bilsəm birisi gün yanımda olacaq. Live-in əgər kimsə ilgilənsə 1 saat, saat yarım lazım editləməyə, amma live-indən qeyri mümkün olur editləməyə. Ona görə live-in yatandan sonra edirəm, birisi günə paylaşıram. Bura kim izlədinizsə çox sağ olun. Sizi çox sevirəm. Videonu bəyəndinizsə bəyənməyi, kanalımıza abunə olmayı unutmayın. Hələlik.